Şəmkir rayonunda bələdiyyələrin fəaliyyətinin təkmilləşdirilməsi və yerlərdə əhalini narahat edən məsələlərin vaxtında həlli məqsədi ilə bələdiyyə şurasının üzvləri ilə görüş keçirilib. Rayonun Kürqəsəbə bələdiyyəsindəki görüşdə şura üzvləri yaşayış məntəqəsi üçün prioritet olan məsələləri gündəliyə çıxarıblar. İlkin olaraq bələdiyyənin illik gəlirləri və xərcləri müzakirə edilib. Daha sonra bələdiyyəyə aid mövcud torpaq sahəsi və həmin ərazilərin bölgə əsasında gənc ailələrə verilməsi məsələsinə baxılıb. Qəsəbə bələdiyyəsinə aid bütün torpaq sahəsinin pay bölgüsü ilə Qarabağ ailələri və şəhid ailələrinə, eləcə də az təminatlı imtiyazlı ailələrə verildiyinə diqqət çəkilib. Bələdiyyə üzvləri baramaçılığın inkişafı üçün yem bazasının yaradılması, eləcə də qəsəbə ərazisində mövcud yaşıllıqlara vaxtaşırı qulluq göstərilməsinin vacibliyinə də önə çəkiblər.